25 iyun Amerika'da. Karate'nin brilyantı Rafael Agaev, Fransalı David Donner'e karşılaştı. İlk şantda həmyerlimiz rəqibin ayağını tutub yerə yıxır və xüsusi zövqlə başını yüzdüyü mismar kimi tatamiya vurur. Növbəti episodda isə Davey əvəzini çıxır. Roundun sonunda hakiki atır və boşa çıxır. Ağayev isə bunu dəyərləndirir. Növbəti roundda Rafael yenidə rəqibini yıxır və agresiv döyür. Sonda isə iki dənə tutarlı sol zərbə ilə nöqtəni qoyur. Nəticədə Rafael Ağayev hakimlərin yekdilli qərarı ilə qələbə qazanır.